Salam dəyərli izləyicilər, hər birinizin, hər vaxtınız xeyir olsun. Gəncə qoyun bazarı. O belə keçilər deyil. Qoyunlar da satdıq da, gözəl qədər. Elkəyi neçə deyirsəm? 450 manat. Və keçilərin neçə ilədir qiymətləri? Keçilər 110-dan başlayıcı ən ucuzu. Hə. 150. Qoquzuların neçədir? Qoquzular 210-dan. Erkək kişidir yoxsa hamısı? Hamısı erkəkdir. O da, adamın qara keçirir. Sizlərdən də xahişimiz olsun ki, videolarımızı bəyənəsiniz, bir-birinlə güzəl videolarımız gəlsin. Paris bazar olsun qardaşım. Fariz, bu qoyun neçə deyirsən ətə? Qoyun neçə daha Fariz, qadınım? Qoyun neçə deyirsən quzulu qadrı? 400 manat. Bari bir tane nömrə dedi bize. 051 786 31 32. Pazar olsun Faris. Pazar olsun dostum. Ən ucuz keçin neçə dətə? Ən ucuz keçin 120 manat. 120 manat. Ən yuxarısı? Ən yuxarısı 250 manat deyə ələtin dönməsi. Ələtin dönməsi 250 manat. Bunlar neçə qarın var alıb? 1 doğan var, 2 doğan var, 3 var, 4 var, belə də doğan. 1-dən 4-ə kimi. Nömrə deyə bilərsən bizə? 051 051 932 932 2254 2254 Hara heyvanlardır? Tər-tər. Tər-tər. Eşq olsun tər-tərdə qardaşlarım. Bacarınız olsun qardaşlarım. Bunlar erkək dişi olar. Bacar olsun. Erkək dişi olar bunlar. Yoxsa hamısı? Çox erkəkdir. Dişlərin çoxu erkəkdir. Qiymət nədir ata? 280-270-lə. Qapanla versən? Hə, 850-lə. 850-lə diri təki. Hara heyvanlardır, gözəlidir? Gədəbəydə, qoca dağda. Gədəbəydə, qoca dağda. Maşallah olsun, gədəbəyin otundan yiyib kökəliflər. Nömrə deyə bilərsən, Mata? Ay, qardaş xan! Nömrəmi bir də görün. Qatdın, qarışdırdın, qardaş. Bu deyil. Aşaqda, lova səndir. Hə, hə. 100 man, 100. Nə verirsən ona ikizə? 2-3 yarım qalana nədir? Qoca keçir. Nədir qoca keçir? Baxırsan mı ikinə? Görəndə bilirsən. Quzular yetimdir. Onlar neçədir? 100 manat. 100 manat. 60 manat. Qocadır. Qocalara get, bax.
Ay keçi 17 qarın doğru. Səni yaradan Allah qurban olsun. Şey. Lan hesab edirsən. 100 manat. Varsa da sən mənə 80 ilə gətir. Mən yiyirəm halda bu. Sən varsa da 80 ilə gətir mənə, mən sənə verirəm. Verirsən. 60 manat. 13 manat. Ne yapayım bak dönüyorum. Ömrünü deysen hasta. Bu keçin etsədi bəs. Molarlıyla 050 554 554 36 31 36 31 Qardaşxan müəllim. Qardaşxan müəllim. Bunların tişiləri ilə heykəlində fərq var qiymətində. Boy razmerlərində fərq edir, deyilmi? Bu keçin neçə deyirsiniz? 200 min. 200 min. Tələb. Allah bazarınızı versin. Sağ ol, gəlir. Deməli Samuqluyu var məli. Cəmilə şəhəri Samuqluyu var. Bax, belə damazlıq bir-birindən gözəl qoyunlar. Özündən də sorsa girindi. Neçənci qarındılar bə? Neçə qarın balalıyıblar? Bazar olsun. Neçə ilə nətə bunlar? Ha, bu balaca satılır. Aldı yermədin. Bəli. Balaca satılır bu. Tərcili satılır. Bu biraz nə? Gəl gedin. Bunlar nə sortudur belə quyruq şalları? Ha, bunlar ən qəşəng məhsullar sortudur bunlar. Neçənci qarnadı bunlar? 1 2 3. 1 2 3. Boğaz olarlar. Ha, yetmişdir. Yetmiş. Yetmiş boğazdılar. Ha. Qiymət nədir bə? 350. 350 manat. Var qapında bunlardan. Ha. Nə qədər var? 17-dir ki. Yox, yox, 74-24. Ha? Nəçədir? Qaranmıyor məsin vermə qara. Mə qaldım atəm. Deməli birdən 8. 350 manatdan. Boğaz 7. Samuq rayonundadır bu heyvanlar. Qardaş, mənə əlaqə saxlaya bilməsəniz, məndən əlaqə saxlaya bilərsiniz. Dedə, Taci qardaş nömrəni. 050 050 382 382 75 75 62 62 Xeyirli bazarınız olsun qardaş. Sağ ol. Allah özünüzü versin. Bunlar neçə ilədir bə? 350 ilə. Bazar olsun qadınım. Bazar olsun qardaşım. Quzulu qoyunlar neçədədir? Bunlar quzular yetimdir, yox sənə. Yetim quzuların neçəni? 150 manat. Və qoyunlar? 400 manat. Neçə qarın baladır? Birdən dördə kimi. Ağcabədə heyvan. 25 Gelin arkadaşlar. Ay Allah'ım kerman lan. Başım gelin. Bu hikaye ne çeşit be? 700 Abi. Amma aşağı da burada. Bu heyvanların videosu atılmışdım, ha, paylaşmışdım. Ona görə 3-4 qardaş səhv vurdu. Həmin heyvanlar indi Gəncə mal bazarındadır. Əgər istəsələr, qardaşın əlaqə nömrəsi olacaqdır videomuzun içində. Birbaşa qardaşın əlaqə saxlaya bilərsiniz. Ya da qardaşın əlaqə saxlaya bilməsəniz,
Mənlə əlaqə saxlayın. 050-577-95-25 ilə. Mən sizi birbaşa qardaşla danışdırayım, çalışdırayım. Qırağa çıxar da. Qardaş, nömrə deyə bilərsən sən bizə? Yəni, nömrə deyə də bizə. Yol 51 051 712 712 2174 2174 Qoyunun hamısını götürsələr, heykəyi də o qiymətə verəsən qoyunlar. Xeyli bazarınız olsun, qardaşım.